Kanalımıza müraciət edən Tərtər rayon Səhləbad kənd sakini Nazilə Əliyeva bildirir ki, 2-ci Qarabağ müharibəsi zamanı evinə zərər dəyib. Deyir ki, evini məskunlaşmaq üçün hərbçilərə verib, özü isə xəstə olduğundan xəstəxanada müalicə alırmış. Müalicəsi bitdikdən sonra evinə qayıdıb və məlum olub ki, hərbçilərin evi boşaltdığı şəxsinin də xəstəxanada olduğu üçün ev qeydiyyata alınmayıb. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumları olan müraciətlərinin də nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Özüm elə bu kətdənəm. Hə, gəldi top düşdü, görsən qadanal. Mənim evim meşiyim üstünü şifirarızadı, hamısını qırıq-qırıq elədi. Pəncərəm getdi, o tərəflər hamısı dağıldı. O vaxtı da evimin üstü nastil idi. Dedilər, vayəniyə sığınacaq verdim evimi. Gəldi, düz vayəniyə yığıldı. Bir aydan çox vayəniyə gəldi mənim evimə. Vayəniyə burada olduğuna görə topu da attılar ora, raketi da bura attılar. Düşdü, vayəni də elə-elə axırda qapıma kilit vurdu, özümlə balinisada xəstə yatırdım. Kiliti vurdu, ev eşiyim, yəsiz açıq qoyub gedib. Qonşu da gəlir, mənim qapıma bir qıfıl vurub. Kəmsiyədə gələndə mən də balinisada xəstə yatırdım. Kəmsiyədə gələndə görüb qapımda qıfıl var. Ondan sonra gəldi ki, uşaqlar gəldi ki, evin içi suyun içindədir. Getdik üç dəfə bura, idarə var da, bura baxanlara. Getdi oraya xəbər verdi, dedilər ki, siz olan vaxtı qapıda qıfıl olubdu, kəmsiyə gələn vaxtı yazdım hamısını. 2-3 dəfə gedəndən sonra mən də balinisadan gəldim, ürəyim xəstə adam. Getdim onların yanına, dedi ki, biz şey eləyə bilmərik, sən o vaxtı burada olmamısan, qapında qıfıl olubdu. Ona görə də bana heç kəs kömək durmadı. Mən pis eləmədim, dedim qoy gəlsin, vay niyə kömək durdum, yığdım evimi, evim nə günlərə düşdü. İndi də bana hara gedirəm, bana səs verən yoxdur, bir dənə kömək duranım yoxdur. İndi ona görə də bir təhər elə bu şifirləri alıb nisiyyə düzmüşəm. Ora biraz qapı pəncərənin nisiyyə alıb yığmışam. Bu pəncərəni də zorum çatmır. Yağış tökəndə ortalar elə qalır evim suyun içində. Getdim bələdiyyə, icraya, icra qəbul eləmə dedilər, burada yoxdur. Getdim bura bələdiyyə, kəndimizin sovetliyinə dedi, da təzənə mən neyniyə bilərəm. Hara getdim, heç kəs bana kömək durmadı. İndi önlərim də bilmirəm ki, bax, mən neyini, mən pislik eləmədim, mən kömək durdum, bana da kömək duran yoxdur. Qonşularım bu deyil, məndən biraz aralı, hamısına kömək durublar, mənim evimə kömək duran yoxdur. Yağış yağan kimi də ortalar elə-elə tökülür, bir təhər buraları, bir təhər şifrin azadından düzüb qoşmadan xəstə adama, pensiyaç adama. Mən hara gedim sözümü deyim, bilmirəm özümdə. Mənə nə kömək olacaq bilmirəm. Qeyd edək ki, məsələ ilə bağlı Tərtər rayon icra hakimiyyəti ilə əlaqə yaratmağımız mümkün olmadı.